Meşəli soyqırımı hadisələri ilə bağlı beynəlxalq axtarışda olan şəxslərdən biri saxlanılıb. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Qeyd olunub ki, 1991-ci il dekabrın 22-sində Xocalı rayonunun Meşəli kəndində Azərbaycan millətindən olan şəxslərin soyqırımı, deportasiyası, kənd sakinləri və dövlətə məxsus çoxsaylı əmlakı məhv etmə və zədələməkdə küllü miqdarda maddi ziyanın vurulması faktarı üzrə cinayət işinin istintaqı davam etdirilir. İstintaqla müəyyən edilib ki, həmin tarixdə 1955-ci il təvəllüddü, Azərbaycan vətəndaşı Əskəran rayonunun Badara kəndində doğulmaqla həmin kənddə yaşamış, Xankəndi şəhər avtomobil nəqliyyat müəssisəsində sürücü işləmiş Xaçaturyan Vaqif Çerkezoviç erməni millətindən olan digər şəxslərlə birgə Meşəli kəndində yaşayan azərbaycanlıları bir milli qrup kimi bütövlükdə məhv etmək məqsədi ilə müxtəlif silahlardan, o cümlədən odlu silah və piyadaların döyüş maşından istifadə etməklə həmin kəndə silahlı baskın edib. 25 nəfər azərbaycanlı millətindən olan şəxsi öldürüb, 14 nəfərə müxtəlif dərəcəli bədən xəsarətləri yetirib, 358 nəfər azərbaycanlını isə beynəlxalq hüquq normaları və Azərbaycan qanunları ilə müəyyən edilən əsaslar olmadan qanunu yaşadıqları yerlərdən didərgin salıb. Bundan başqa Xaçaturyan Vaqif Çerkezoviç qabaqcadan əlbir olduğu şəxslərlə birgə cinayətkar hərəkətlərini davam etdirərək dövlətə və kənd sakinlərinə məxsus əmlakları məhv etmək və zədələməklə ümumilikdə 5.496.900 manat məbləğində maddi ziyan vurub. Keçirilmiş axtarış tədbirləri nəticəsində Vaqif Xaçaturyan iyulun 29-unda Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə müalicə almaq adı altında Ermənistana getmək istəyərkən Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən Azərbaycan-Ermənistan Dövlət Sərhəddinin Laçın Sərhəd Keçid məntəqəsində saxlanılıb, deyə Baş Prokurorluqdan məlumatında bildirilir. Həmçinin qeyd olunub ki, Vaqif Xaçaturyanın Bakı şəhərində tibb müəssisəsinə yerləşdirilməsi, zəruri tibbi yardımın göstərilməsi, həmçinin Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələrinin ona baş çəkməsinə şəraitin yaradılması təmin ediləcək. Hazırda cinayət işi üzrə digər təqsirləndirilən şəxslərin məsuliyyətə cəlb edilməsi üçün zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir, deyə məlumatda qeyd olunub.